Sevda, Aybala. Yer ağlar amağlar gibi. Derdim var dağlar gibi. Sen hava aylar şeysen Aybala. 5 ilde komada yatırsan. Ha, 5 il tamam olsaydı ben çoktan burada yokuydum. Bu de tamamında, 5 ilin tamamında boşanırıq avtomatik. Oluram dul məhəbbət. Bəli, bu günə kimi evli məhəbbət idim, indi olacam dul məhəbbət. Sən dul məhəbbət döysəni, sən belə qul məhəbbətsən. Qul! Sevda sənin qanunu arvadındır. Mən də belə sənin qaynanan. Bəli. Qaynana, 3 dəqiqə qalıb. 3 dəqiqədən sonra sən məncün olsan qaynana yox ha. Eləcə bəsdi. Oy bəsdi. Bəsdi xala. Başa düşdün? Qaynana yox bir. Niyə dərdimi tez eləyirsən mənim? Dər qaradır qaşı gördək. Yaşıldır başı gördək. Həməşə çıt gəzirdik. Ayıcan, anam öldü ki. Aha. Sevda 2 geldi. Nene kurban, boşuma dönüm. Anan aylajı. Başına. Aylajı, düz deyil. 2 dəqiqədən sonra, 2 dəqiqədən sonra. Mən süpərdi yoxdur, bu öldü ya qaldı. Mən süpərdi yoxdur, 2 dəqiqə. Boşuma dönüm. Ay sevgi, nənən sənə qurban. Nə yaxşı sən varsan, bala. Sevda bu komiya düşəndən sən mənə sevdan əvəz eləmirsən. Əvəz eləyib eləmə, eləmə də bu başla sevdan əvəz eləyib. Ay ata. Ay can. Sən anamla boşananda bizim familiyamız da dəyişəcək. Ana bir düz sual var. Bir sual. Ay ana. Ay ana, məni niyə 2 sevdalı doğdun ay ana? Yaxşı, yaxşı. Bir dəfə olsun ağzını xeyir yaşmırsan. Ha, yaxşı, yaxşı. Elə bəd-bəd danışırsan. Ha, yaxşı, yaxşı. Çərrətmirsən, ey məni, çərrətmirsən. Sən məni, mən səni çərrətmişəm. Sən! Ay atam. Ay can, ay can. Sən anamla boşananda mən sənlə qalacam. Bəs nə? Başqa kimlə? Ancaq atayla, mənim durcanım. Bəs nənəm bizlə qalacaq? Nənən yox. Allah eləməsin. Bizə nənən yox. Ay, nə yaxşı oldu. Gülüşün ananın gülüşüdür, amma o kəlimə atanın kəliməsidir. Bizə nənə yox, xoşuma gəldi. Ay, atam. Sən bilirsən axı, mən nənəsiz qala bilmərəm. Oh, gözümün işığı. Nənəsi qurban doşanına. Aha, 10 saniyə qaldı. Bəsdi xala, 9, 8, 7, 6, 5, 4, 3. Oyandım ay məhəbbətim. Ana! Şəkil! Şəkil! Sevda! Sevda oyandı! Ay dünya! Ay dünya, sen niye yatırsan bu oyanır ay dünya? Ay ana, beni niye yatmış doğdun ay ana?